ə humid iqlimə malik olan əraziləri müəyyən edin. Humid iqlim deyəndə əsasən rütubətli iqlim nəzərdə tutulur. Rütubətli iqlim üçün isə rütubətlənmə əmsalı göstəricisi vahid və ya vahiddən böyük olmalıdır. Və bunun üçün isə illik yağıntı miqdarını buxarlanma kəmiyyətinə bölməklə biz rütubətlənmə əmsalını təyin etmiş olarıq. Bir-bir bakterlərə nəzər salsaq, demək Birinci s sırada orta temperaturda 6 derisi CC, yağıntı 300, buxarlanma qabiliyyəti isə 270 ml mm. və gördüyünüz kimi burada biz 300 mm-i 270-ə bölərkən cavab vahiddən böyük çıxdığı üçün demək ki, bu bənd bizim üçün doğru bənd sayılır. 2 rütbətmə hesabı vahiddən böyük çıxmış olur. İkinci bəndə baxsaq, burada yağıntı 600 mm, yağıntı buxarlanma isə 500. Əl. Demək ki, bu bənddə də biz nəzər salsaq, burada da rütbətmə məhsudu vahiddən böyük çıxacaqdır. Bəyətdimal təbii ki, Əla, növbəti bir bəndə baxsaq, burada artıq bizə ə növbəti bənddə mənfi 8 dərəcə C temperatur verilib və bu ərazidə 150 mm yağıntı və eyni zamanda buxarlanma 100 mm. Və demək ki, burda da humid iqlim, yəni rütubətli iqlim şəraiti yaranması mümkündür. Növbəti bəndimizə baxsaq isə 4-cü bənddə orta temperatur 26 dərəcə C isə illik yağıntı 2000, buxarlanma qəmiyədirsə 1800 və demək ki, burda da biz 2000-i 1800-ə böləriksə rütubətlə məhsul vahidən böyük çıxacaq. Bu da doğru bəndimiz 4-də, bu da doğru olacaq. 5 də desə 300 yağıntıl, 800 qəriət olduysun, əmsal vahiddən kiçik, yəni humid yoq ardiqli müşahidə olunacaq. Eyni ilə də 6-cı bənddə də həmin şeyi deyə bilərik burada da. Və 5-nömrəli 6 bəndi olmadığına görə, bizim də 5-i və 6-cı bəndləri harada varsa, o bəndləri biz burada əl yəcək və bizim bu doğru bəndimiz burada qalacaq. 1-ci, 2-ci və 4-cü bədi olan variant. Sizlər üçün sual izah elədi Cərfə Məllimi Asif Əliyev